Təhsil Nazirliyi koronavirusla əlaqədar ümumi təhsil müəssisələrində tədrisin mayın 31-nədək dayandırılacağı barədə yayılan məlumatlara münasibət bildirir. Nazirliyin istimaiyyətlə əlaqədar sektorunun müdürü Cəsarət Valihov bildirib ki, sosial şəbəkələrdə Təhsil Nazirliyinin logosundan istifadə etməklə Ümumi təhsil müəssisələrində tətilin mayın 31-nədək davam edəcəyi tələbələrin bütün akademik borclarının ləğv ediləcəyi və imtahanlardan azad ediləcəyi barədə məlumatlar yayılır. Lakin bu məlumatlar qeyri-ciddidir və düzgün deyil. Biz əhaliyə müraciət edərək bildiririk ki, yalnız rəsmi mənbələrin verdiyi məlumatlara inansınlar və belə məlumatlara əhmiyyət verməsinlər. Tədrislə bağlı hər hansı yeni məlumat veriləcəyi təqdirdə bu barədə ictimaiyyətə rəsmi məlumat veriləcək.